qədər gecəsində çatmışıq oyanaq nihayet ki günahlardan üzr istəyək. Hətta mən bu gecə, bu gecələrdə ümumiyyətlə hər bir gecəsində yaxşılıqlarımdan üzr istəyəcəm. Orucumdan orucuma görə üzr istəyəcəm. Deyəsəm Allah orucumdan tövbə edirəm ki mən 19 gün, 18 gün belə bir oruç tutdum. Üzr istəyirəm. Orucuma görə səndən xəjalət çəkirəm. Namazıma görə illə bəndənin ən gözəl halı budur. Mənim gözəl halım budur sonda Bu halımdan üzr istəyirəm. Bütün yaxşılıqlarıma görə üzr istəyirəm. Nə ki, yaxşılıqlar eləmişəm, onlardan tövbə eləmək istəyirəm. Mən bu tutduğum orucdan tövbə eləmək istəyirəm ki, oruç tuta bilim, namaz qıla bilim, ibadət edə bilim. Allah da deyəcək ki, belə desəm mən səndən ibadətləri qəbul elədim. Allah da deyəcək ki, belə desəm mən səndən ibadətləri qəbul elədim. Allah bir Allahdır. Sən desən ki, layiq olmadı deyir elə. Bu layiq olmadı dedin ha, bəsimdi. Gətir qəbul edirəm. Qəbul etməklə də insan diri necə yəni? Qəbul elədim bu ibadəti. Ondan sonra daha da xəjalətli olur. Daha da utanırsan. Bax Allah bəndə münasibətləri belədir. Bu gecə Allahın bəndəsi şihadətə çatır. Başqa nə tərif deməliyik üçün? Allahın bəndəsi. Hər vəziyyətdə, hər şəraitdə Allah diyan elyan adam.